Ana, göz aydınlığı ver, məni müharibəyə çağırdılar, demişdi ona çağırış gələndə. Cəbhəyə könüllü yollanan şəhid Hüseyn Səmədov müharibənin ilk günlərindən igidliklə mübarizə aparır. Döyüş yoldaşları ilə birgə düşmənə müxtəlif istiqamətlərdən zərbələr endirərək xeyli sayda canlı qüvvəni və hərbi texnikaları sıradan çıxarmağa nail olur. Ağır döyüşlərin birində isə şəhidlik zirvəsinə ucalır. Atası 1-ci Qarabağ, özü isə 2-ci Qarabağ şəhidi olan Hüseyn Səmədovun xatirəsi anılıb. Müharibə olacaq, amma mən müharibəyə gedəcəm. Deyirdim ki, hələ Hüseyn, məsələn, bu qardaş balaca, ata yox, bu evin yəni böyük kişi bir sənsən, tabi evimizi idarə edən bir sənsən. Deyirdi, yox, Allah əmanət edib, sözü gedəcəm. Bir gün gəlmişəm, amma bəs könüllər var da internetdə, yəni mən orada yazıldım, orada siyahıdan keçdim. Bəlkə də bu cəsarət və şücayət 1-ci Qarabağ müharibəsində iştirak edən atasından keçmişdi Hüseynə. Müharibə başlamazdan öncə adını könüllər sırasına qeyd edən Hüseyn döyüşlərin ilk günündə ordu sıralarına daxil olur. Bacısı dedi ki, bəs söz ver ki, sağ-salamat qayıdıb gələsən. Gülə-gülə qayıtdı ki, sevmirsən şəhid bacısı olasan. Mən də vurdum ağzının üstünə ki, Hüseyn şəhid olmaq nədir? Deyən gedib öldürüb gələcəm, sağ-salamat qayıdıb gələcəm. Öldürüb gələcəm də deyən gedib düşməni öldürüb gəlmək. Şəhid olmaq nədir? Nə biləsiniz ki, şəhid olmaq nədir? Sözünə kəş onu Allah hamımıza qismət eləsin. Döyüşlərdə fəal iştirak edən Hüseyn silahdaşları ilə birgə düşmənə müxtəlif istiqamətlərdən zərbələr endirərək xeyli sayda canlı qüvvəni və hərbi texnikaları sıradan çıxarır. Növbəti döyüş əməliyyatlarının birində Hüseyn Səmədov şəhidlik zirvəsinə ucalır. Hüseyn, vallahi billahi, birinci öncə Allah idi onu sevdi, ikinci bayraq idi. Yəni, valideynindən üstün bayrağı sevirdi o insan. Körpəliyindən bayraq evdə. Harada bayraq gördü, alırdı. Bayraq evdə. Xatırladaq ki, ötən gün şəhid Hüseyn Səmədovun anadan olmasının 24-cü il dövrünə həsr olunan tədbir onun məzarı üstündə qeyd edilib. Mərasimdə şəhidin ailə üzvləri, qazilər, hərbçilər, din xadimləri iştirak edərək, şəhidin məzarı üstünə gül dəstələri düzərək ruhuna dualar oxunub. Onun keçdiyi şərəfli döyüş yolundan söhbət açıblar. Xatırladaq ki, 2020-ci ilin oktyabrın 8-də Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olan Hüseyn Səmədov göstərdiyi qəhrəmanlığa və şücayətə görə ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Rəşad Rəşidov, Tərlan Salahov, İTV Xəbər, Ağsu.